Məclis kanalı izləyicilərimiz, bilirsinizsə, Biləcəri qəsəbəsində DSK yolunda Yubiley Marketin yaxınlığında əsas yoldan 150 metr məsafədə 2 sotda 1 mərtəbə 3 otaq super təmirli bələt evlə tanış edəcəm. Evin ümumi görünüşüdür. Yerdən 7 daş kürsülüdür. Həyətinə Aqlayda şəhət gördüyünüz kimi ağaz əkilmək üçün, sevqə qoyulmaq üçün yer ayrılıb. Həyətin ümumi görünüşüdür və evimizin ümumi görünüşüdür. Evin arxa tərəfindən keçməyə yerimiz var. Hal-hazırda mən oranı göstərim sizin üçün. 2 sotda inşa edilmiş bir evdir. Evimiz ümumilikdə 10-16. Yəni gördüyünüz kimi evin arxa tərəfində tam rahatlıqla keçmək mümkündür. Yəni evi tam fırlanmaq mümkündür. Həyətin ümumi görünüşüdür. Bir daha göstərim sizin üçün. İstəyən adam burada istədiklə düzəldə bilər. Gördüyünüz kimi həyətində dekorativ ağaclar və güllər əkilib. Evimizin zirzəmisidir. Yerdən 7 daş kürsülüdür. Tam sizin üçün göstərim. Zirzəmimizdir. Gördüyünüz kimi hündürdür. Evin qiyməti çox münasibdir. Evi tam ətraflı şəkildə sizin üçün göstərəcəm. Əmlak sahibinin özündən satılır, ortada vasitəçi yoxdur. Evimizin pləkənləridir. Evimizin pləkənləridir. Pləkənlərə Aqlay üzlük çəkilib. Evin ətrafı tam yaşayışdır. Daxil oluram evin dəhlizinə. Evin dəhlizidir. Evimiz ümumilikdə çöldən çölə 100 kvadrat metrdir. Sənədi bələdiyyə sərəncamıdır. Qutucu almaq mümkündür. Real alıcı olsa qutucu da almaq olar. Tam ətrafı çəkildə sizin üçün dəhlizi göstərim. Evimiz ümumilikdə 3 otaqdır. 2 yataq otağı, 1 qonaq otağı. Bir mətbəx və sanitar qovşağı. Dəhlizin ümumi görünüşüdür. Qapıdan daxil olan kimi sağ tərəfdə geniş bir mətbəximiz var. Bu evimizin mətbəxidir. Bu evimizin mətbəxidir. Geniş bir mətbəxi var. Evin qızdırılması kombi sistemi ilədir. Radiatorlar çəkilir. Radiatorlar yəni. Aparat da quraşdırılıb. Gözəl bir mətbəx mebeli yığılıb. Keçirəm evimizin qonaq otağına. Evimizin qonaq otağıdır. Evin qiyməti 60.000 manatdır. Real alıcı olsa qiymətdə endirim olunacaq. Evimiz birbaşa əmlak sahibinin özündən satılır. Ortada vasitəsi yoxdur. Ekranda sol yuxarı küncdə əmlak sahibinin nömrəsi qeyd olunacaq. Bu evlə bağlı sualları olanlar və ya maraqlananlar ekranın sol yuxarı küncündə gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qonaq otağımızda gördüyünüz kimi qonaq otağımız genişdir, yəni xırda bir otaq deyil. Keçirəm. Bu bir yataq otağımız. Bu otağımız da genişdir. Evimiz, yəni xatırladım ki, evimiz yeni təmirdən çıxıb. Səliqəli təmir olunub. Yataq otağının aboyları dekordur, yəni üçün birərdir. Bir daha göstərmək sizin üçün. Əziz kanal izləyicilərimiz, bu evlə bağlı öz fikirlərinizi
videonun altında şərh bölməsində bildirsəniz daha yaxşı olar. Bu ikinci bir yataq otağımız. Yəni, otaqlarda pəncərələrin qarşısı tam açıqlıqdır, heç bir maniyyə kəsmir. Qızdırılma kombi sistemi ilədir. Yəni, bütün otaqlarda gördüyünüz kimi kombi sistemi çəkilib, xətlər çəkilib, radiatorlar quraşdırılıb. Evin qazı, işığı, suyu, kanalizasiyası xətləri var. Yəni, çəkilib. Ev dayanacağı məktəbə, bağçaya çox yaxın bir ərazidə yerləşir. Bu evin sanitar qovşağıdır. Yəni, gördüyünüz kimi süper təmirlidir burada. Aksesuarlar da tam olaraq quraşdırılıb. Köç yaşa bir evdir. Qiyməti də münasibdir. 55 min manatdır. Real alıcı olsa qiymətdə indirim də olunacaq. Bizim kanaldan gələnlər isə xüsusi bir indirim olunacaq. Deməli, bu gözəl həyat evimiz Biləcəri qəsəbəsində DSK yol deyilən ərazidə Yubiley Marketin yaxınlığında yerləşir. Əsas yoldan 100-150 metr məsafədədir, yolu asfaltdır. 2 sotda 1 mərtəbə 3 otaqdan ibarətdir, yerdən 7 daş kürsülüdür. Məktəbə, dayanacağa, bağçaya yaxın bir ərazidə yerləşir. İşıq, su, kanalizasiya xətləri çəkilib, yəni qazı da var. Sənədi bələdiyyə sərəncamıdır. İstəyən adam olsa kupça da almaq mümkündür. Bu evlə bağlı sualların onlar. Ekranın sol yuxarı küncündə gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Evimiz əmlak sahibindən satılır. Ortada vasitəçi yoxdur. Videomuza sona dək baxıb, kanalımıza abunə olub, bildirişləri açıb, videomuzu bəyənib, paylaşmağı unutmayın ki, hər kəs görsün ki, bizim kanalda əmlak sahiblərindən evlər satılır. Videomuza baxdığınız üçün təşəkkür edirik.